Ay adı gözəl Fatimə gülü Həzrəti bibi Ya rəhimə can Şəhvani hisslər bizdə vardı, ya səndə də var.
Bəlkə heç peyğəmbərdə şəhvani hisslər yoxdur. Elə qara cəmatdadır şəhvani hisslər. Həzrət peyğəmbər and içdi, dedi, and ola Allaha ki, canın onun əlindədir. 40 dəfə sizdən çoxdur. Amma mən o hissləri öldürüb ayağımın altında qoymuşam. Yəni peyğəmbərliyin də, nübüvvətin də adlı insanlardan fəzilətli olmalılığının bir yolu da budur. Mən şəhvani hisslərimi, nəfsani hisslərimi öldürüb ayağımın altında qoymuşam. Neylə? Qəlbin paklığı ilə. Qur'an-ı Kerimdə Allah Teala Həzrətləri buyurur ki, فَمَنْ كَانَ يَرْجُوا لِقَاءَ رَبِّهِ فَلْيَعْمَلْ عَمَلًا صَالِحًا وَلَا يُشْرِكْ بِعِبَادَةِ رَبِّهِ أَحَدًا. Hər kəs istəyir Allah ilə mülaqat eləsin, yəni qəlbində Allahı duya, qəlbində Allahçılıq hiss eləmək istəyən. Çətin deyəni, adam qəlbində Allahçılıq hissini daima hiss eləsin. Daim qəlbində Allahçılıq hissini hiss eləməkdən ötəri, gerək fəliyəməl əmələn salihən, salih əməllər görsün, salih əməllərlə məşğul olsun, və ta Allah Teala'nın razılığından kənara çıxmasın və heç vaxtında Allaha heç bir işdə heç kəsə şərik qərar verməsin. Güc Allahdadır, demə filan kəsdədir. Demə filan kəsin gücü var, filan kəsin pulu var, varlığı özü üçündür. Filan kəsin ətrafı var, filan kəsin qüvvəsi var. Əgər Allah üçün dursun ayağa iş görməyə, birinci gerək insan qəlbini paklaya, ondan sonra Allaha arxayın ola. Allah amından güclüdür və heç kəs Allaha şərik qərar vermək olmaz. Amma insanın qəlbi pak olmayanda Allah üçün iş görə bilmir. Qur'an bizə öyrədir. Bir qəlbin pak olmasa Allah üçün iş görə bilməz. Qəlbin də pak olmalıdır, ibarətdir salih əməllərlə ardıcın məşğul olmaqdan. Rivayətdə vardır ki, pak insan, mümin insan, halal insan, mərd insan, qəlbi saf insan, elə ki, günah eləyib, o günahdan bir dənə qara nöqtədir qəlbində baş qaldırır. O saf qəlbində bir dənə qara nöqtə baş qaldırır. Elə ki, özü ilə məşğul olur, günah eləmişəm axı. Təkrar eləyirəm, günah eləmək hər bir bəndədən baş verə bilər. Heç bir bəndəni gözüm çıxdıya Allah olmaz ki, bu bəndənin günahı var. Bu alimlərin birinin sözüdür, deyir ki, günah bəndənin yaraşığıdır. Və Allah Teala bəndəyə deyib, bəndəsinə tapşırıbdır ki, günah eləməyinə. Allah Teala nəhuzibillah heyvanatdan, qoyundan, keçidən, quşdan, göyərçindən istəmir ki, sən günah eləmək. Allah Teala insana deyib ki, günah eləmə. Deməli, insan günahkardır, günah eləyəndir. Amma insan da odur ki, günah eləyəndən sonra bir özünə müraciət edəsin. Ayam mən bunu düz eləmişəm, ya səhv eləmişəm. Ayam mən bu günahı eləmişəm, Allah bundan razıdır ya yox. Və başlasın öz günahından tövbə eləməyə. Və insan budur. Mərifətül qulub budur. Qəlblərə hakim olan, qəlblərə elm tapan, qəlbini tanıyan kəs bu adamdır. Məndən bir dənə günah baş verdi, nə olsun? İndi əgər mən əsil insan, əsil adamlığı, əsil mənifəti dərk eləmişəmsə, gələk öz günahıma müraciət edin. Qəlbimdə qara nöqtə düşüb. Əgər günahıma müraciət elədim, Allah mənifəti ilə günahımı aradan apardım, qəlbim yenə də paklandı. Yox, təkəbbürçülük elədim, vicdansızlıq elədim, vicdanımın üstünü öpüb astır elədim, yalandan özümə haqq kazandırdım, haqqa göz yumdum, haqqı eşitmədim, haqqı duymadım, haqqı dəstəkləmədim. Bir həmən o qara nöqtə get-gedə böyə, onun bütün qəlbini qaraldı. Dünən
günləri 40 qat artıq böyük günahlar eləyir, adlı gəlir ona. Gülməmə gəldi, eləmişəm ki. Mən nə iş görmüşəm ki? Adam öldürür, bir nə edim ki? İştidə oldu da, oğurluq eləyir, bir nə edim ki? İştidə oldu da. Nə bilim, xərdin tikəsini boğazından çıxartıb, özü üçün mənimki eləyir, deyir, mən nə edəmişəm ki? Bəla olar oldu. Bəla olar oldu. Və ilahatır, günahları saymaqla qurtarmaz. Nədən baş verdi? O ilk dəfə insan günah eləyəndə, o günahına müraciət eləmədi. Qur'an-ı Kerimdə Allah Teala həsrətləri buyurur ki, فَدْعُ اللّٰهَ مُخْلِس۪ينَ لَهُ الد۪ينَ وَلَوْ كَرِهَ الْكَافِرُونَ Qəlbi təmiz adamlar. Mövzumuz qəlbin paçlığıdır. Şəhvətdən xilas olmaq. Qəlbi paç olarsa insan şəhvətdən, nəfsani çirkinliyidən xilas olar. Vallah qəlbi paç olmasa xilas olmaq olur. Allah Teala buyurur ki, Allahı müxlisanə tərzində imanla çağırın Allahı. Fədullaha müxlisinə ləhuddin. Allahın dininə xalisanə surətdə ibadət eləyin. Allahı xalisanə çağırın. Nəfsə görə Allahı çağırmıyor. Görsünlər. Görsünlər mən necə namaz qılıram. Görsünlər mən necə ibadət edirəm. Görsünlər mənim necə elmim var. Görsünlər mən necə sədəqə verirəm. Görsünlər mən necə yaxşı əməllər görürəm. Bu görsünlərdə şirk vardı. Riya vardı. Tohid yoxdu. Tohid odur ki, görürlər, görsünlər, görmürlər, görməsünlər. Allah bilsin. Yəni, qəlbində təsliniyyət olsun, Allah razı olsun. Əgər külli aləm razı olsa, Allah narazı olsa, narahat olar. Pərvərdigar aləm, nə günah edəmişəm ki, məndən narazı qalırsan? Əgər külli aləm narazı qalsa, Allah razı qalsa, rahat olar. O, bir budur. Aləmlərin narazısılığı bunu narahat edəmir. İmam Xümeynin ruhuna salavat hədiyə edir. Dillərdir ki, İnqilab-ı İslami oldu. İslam İnqilabında ən böyük zəhmət çəkmiş kimsələrdən biri də Ayətullah Təyyəqani idi. Allah ruhun şadələsi ruhuna salavat hədiyə edir. İmamın bu sözünü demək kifayət edir ki, zəmanənin avazəri adını almışdır. Zəmanənin avazəri. Avazər kim idi? Avazər Məkkə müşriklərinin arasında ilk dəfə aşikar uca səslə La ilahe illallah Muhammedən Resulullah sözünü deyən. Müsəlman aləmində birinci aşikar uca səslə şəhadətini deyən avazər olur. Və şah zamanında da ilk dəfə həqiqəti olduğu kimi bəyan edən kişi Ayətullah Seyyid Təyyəqanı əleyhissəlam idi. Və gəldi bir zaman yetişdi ki, insanlar tapşırıq var idi, İslamın tapşırığı var idi, İslamın vəzifəni imamın tapşırığına görə yerinə yetirməli idi, amma insanlar bəzi halda Təyyəqanını başa düşmədilər. Yığışlar Təyyəqanının evinin qabağında şiar oxadılar. Mərk, bər, Təyyəqanı. Ölüm olsun Təyyəqanı. Özü də inqilabçıdan, inqilabçıdan. Gəldi şikayət elədi. İmam Xümeyniyə şikayət elədi ki, siz mənə bir tapşırıq vermişsiniz. Mən bu tapşırığı yerinə yetirmişəm, amma təəssüflər olsun ki, xəlqin nəzərindən düşdü. Xəlq mənə ölüm oxuyur. Ağa deyir, vallahi billah, bu cəmat indi hami bir ağızdan deyək ki, mərk, bər, Xümeyni məndə təsir qoymaz. Əsas odur ki, Allah razı qalsın.
Yəni xulusi niyyə ki, Allah Teala Qur'an-ı Kerimdə buyurur: "Allaha muhlisine lehuddin", Allahı çağırın, Allaha ibadət edin. "Vəl'ullaha muhlisine lehuddin ve lev kerihel kafirun", Allahı xalisanə surətdə çağırın. Kafirlərin xoşuna gəlməsə də belə. Kafirlər narahat olur axı. Möminlər Allahı xalisanə surətdə çağıranda kafirlər narahat olar. Kafirlər başlayanlar tövbə eləməyə, ləkə atmağa, şərri görməyə, hətta bəzi zəif əqilli, zəif düşüncəli, amma pakdir. Dünya görünüşü zəifdir, dünya görünüşü çox aşağıdır. O cür adamları da kafirlər, əməl qudretlər, oğurluyarlar, bu günləri məhbuatla oğurluyurlar, televizorla oğurluyurlar, çörəbəçilə verilişlərlə oğurluyurlar. Gözən sadə adamdır, sadə müsəlmandır. Pakdir, özü pakdir, amma dünya görünüşü körlanıdır bu. Görsən ki, onların dilinə İslamçını vurarlar. Onların dilinə Allahçını vururlar. Onların dilinə Allahçıya əziyyət edirlər. Ki, sözümüzün bir yerində bir dənə İmam Rıza aleyhissalatu vesselamla misal olaraq. İmam Rıza ki, dünən də sırağa gündə imamın mövlud günlərini qeyd edildi. İmam Rıza mərhumdan vilayəti qəbul eləmək istəmirdi. Hakimiyyəti qəbul eləmək istəmirdi. Məmun ki, şiə indirabını, şiə hərəkatlarını yatırtmaq istəyirdi. Ona görə yalandan zahirən hakimiyyəti imamınızaya təhvil vermək istəyirdi. Özü isə altdan-altdan hakimiyyətdə təxribat yaratmaq istəyirdi. Necə ki, bu günləri Amerika siyonist qüvvələri bu işi görürlər. Güya zahirdə IŞİD-lə mübarizə aparırlar. Amma əslində IŞİD və bütün vahabi ünsürləri dəstəkləyən, maliyyələşdirən bulardır. Zahirdə güya mübarizə aparırlar. Silahla da yardım edirlər. Səhvən müsəlmanları güya səhv edirlər. Bu boyda səhv olmaz. Bu qədər səhv olmaz. Müsəlmanları, yəni IŞİD-lə mübarizə aparan qüvvələri güya səhvən bombaladılar, güya səhvən vurdular. Həmən siyasət. Şəkillər deyişir, adlar deyişir, zəmanə deyişir. Amma siyasət fitrət həmən fitrətdir. O devirdə də məmum vaxtı gördü ki, ya, hər tərəfdən şiələr qiyam edirlər, hər tərəfdən şiələr üsyan edirlər, şiələrin qazını çatmaqdan ötəri, yəllər eldirində fısını çatmaqdan ötəri, yatırmaqdan ötəri. Çağırdı, dedi, hakimiyyəti təhvil verirəm sənə. Ay İmam Rıza, demirsən hakimiyyət bizimdir, Qədir Xumda Əli İbn Əbi Talibə Allah Təala təhvil vermişdi bu hakimiyyəti, getir bu hakimiyyət sənin. İmam Rıza dedi, əgər bu hakimiyyət sənindirsə, onu mənə nə üçün bağışlayırsan? Əgər sənin deyilsə, başqasının malını niyə ağalıq edirsən? Başqasının malını sən nə ixtiyarla başqasına bağışlayırsan? İmam Rızanın mübarizliyi bu idi. Hər bir devrin öz mübarizə metodu vardır. Hər bir devrin öz mübarizə üslubu vardır. Onda başladılar neynəməyə? Vaqifi məzhəbləri yaratmağa. Yeddi imamları. Şiənin özünü də bölümlər. Bir imamlı şiə var, üç imamlı şiə var, dörd imamlı şiə var, altı imamlı şiə var və nəhayətdə vaqifi məzhəbləri yaratdı. Vaqifi məzhəbləri yaratdılar, ta yeddi imamlı şiən İmam Rızanı qəbul edəmədilər. İmam Rızanı inkar edədilər. Bəzilər, nəuzəbillah, əstəxfurullah, İmam Rızaya satqın dedilər. Kimin dilindədirlər? Bu İmam Rıza filminə baxanlar da bilir, orada bir işan var, ha, imamın sahabəsi var, ha, işan. Axmaq fikirli şiən. Axmaq fikirli. Yəni, imamın başına ağır qoyur. Ya bu imamın imamət vəzifəsini imamdan da çox istəyir. Deyir, ay Peyğəmbər balası, məmun sənə hökuməti verirsən, ne üçün hökuməti qabul eləmirsən? Biz uzun illərdir bunun uğrunda mübarizə aparırıq. Da imam da bunun yanında söhbət eləmir ki, bu imam istəyən də ama düşüncəsi atmaqdır. Üç dəqiqəyə, beş dəqiqəyə bütün imaməti
sirrlərini məmum bunlar öyrənər. Bunun yanında hesab danışır. İmam öz evində bəzi dostlarının arasında təqiyyə saxlamağa məcbur. Bunlar hamısı tarixi hadisələrdir, dərsdir, ibrətdir. Yəni, aşi ayı ordina. Hər sözə aldanma, hər fitnəyə aldanma. Əgər bu günləri şi, hər fitnəyə aldanırsa, hər sözə aldanırsa, hər halkıyə uyursa, gedirsə, onun şiəsliyi zəifdir. Yəni, axmaq şiələrin zərgəsindədir. Ayıq şiə olmaq lazımdır. Ayıq şiə olmaqlığında yolu tekrar edilir Qur'an-ı Kerimdən və əhadisə müraciət edəndə qəlbin pak olmaqlıdır. Allah Teala vədə verir. Hər kim qəlbini xəbasətdən, necasətdən, qeyasətdən pak edərsə, Allah ona haqqla batını ayırd etmək qüvvəsinin imkanını yaradar. Ki Allah amirdir, öz izzəti cəlalına, Allah bizim qəlblərimizi şeytanı vəsvəsədən pak və münəzzəh edəcək. Əlbəkər aləm bizə agah mümin mütədəyin zirək şiələrdən qalarmış. Əlbəkər aləm zalimlar istihbarı cəhanı bir-birinə məşğul eləsin. Allah qala işğal altında olan cəmi çınan torpaqları ilə bağlan Qarabağ torpağında təzliyilə işğaldan azad eləsin. Vəhabi ünsürləri, işıq ünsürləri, nə qədər ki radikal İslam adından çıxış edən şər və qüvvələr vardır. Allah Teala onları zəlil xar eləsin inşallah. Mərmətkarı aləm, məzlumları onların şərlindən amanda saxlasın. Əmlakımızın ruhunu şad eləsin. Gözümüzün nuru, qəlbimizin sevinci, imanı zamanı, nazənin qəlbimizdən razı və xoşnud eləsin. Allah cəmi dualarımızı bizdən qəbul eləsin. Allah bu cüməmizi bizə mübarək eləsin inşallah. Dualarımızın dərəcəyi qəbulu xatirlə Peyğəmbər və Ali Peyğəmbərin kəmalı, cəmalına səlavat edin.